Bizim sadəcə bu seçkilərə qatılmaqdakı əsas məqsədimiz insanları daha çox siyasiləşdirmək, apolitik toplumu politikləşdirmək, insanlarla canlı ünsiyyətə girə bilmək, onların dərdlərini, problemlərini dinləyə bilməkdir. Siyasi fəal NİDA Vətəndaş Hərəkatının idarə heyətinin üzvü Elqiz Qəhrəman növbədən kənar parlament seçkilərinə qatılacaq. O, parlament seçkilərinə qatılmaqda məqsədinin nədən ibarət olduğunu, namizədliyinin qeydə alınması prosesində hansı süni əngəllərlə qarşılaşdığını kanalımızla bölüşüb. Biz ümumiyyətlə NİDA Vətəndaş Hərəkatı olaraq bu sentyabr ayından bu barədə ümumiyyətlə oturub danışmışdıq. Və qərara gəlmişdik ki, parlament seçkilərində iştirak edəsik. Yəni, bizim üçün bunun növbədən kənar olub olmamağının heç bir fərqi yox idi. Normal vaxtında, yəni noyabrın ilk bazar günü də olsaydı biz iştirak eləsiydik, növbədən kənar da olsa iştirak eləsiydik. Amma bu, belə deyək də, bizim heç bir illüziyamız yox idi ki, biz bu bələdiyyə seçkilərində olsun ya parlament seçkilərində olsun, hansımızsa deputat ya da bələdiyyə seçiləsik. Yəni, elə bir illüziyamız yoxdur. Bizim sadəcə bu seçkilərə qatılmaqdakı əsas məqsədimiz insanları daha çox siyasiləşdirmək, apolitik toplumu politikləşdirmək, insanlarla canlı ünsiyyətə girə bilmək, onların dərdlərini, problemlərini dinləyə bilməkdir. Yəni, belə deyim də, bizim ölkədə, bizim kimi avtoritar rejimlərin olduğu ölkələrdə seçki yeganə vasitədir ki, yəni insanlarla ünsiyyətə girə biləsən, insanların dərdlərini dinləyə biləsən. Biz də bu şansı dəyərləndirmək istəyirik. Hansı dairədən namizədliyi sürürsünüz? Mən 29 saylı Sabahlı seçki dairəsindən namizədliyimi irəli sürmüşəm və biz ümumiyyətlə NİDA Vətəndaş Hərəkatı olaraq qərara gəldiyi seçkilərdə iştirak eləməyi və NİDA Vətəndaş Hərəkatından 5 üzv 4 idarə heyət üzvü, Turqut Qəmbər, Ülvi Əsənli, İlkin Rüstəmzadə və mən namizədliyimizi irəli sürmüşük. Bir də sıravi üzvlərimizdən Əli Zeynal namizədliyini irəli sürübdü. Bütün namizədlər Bakı ərazisindədir. Mən 29 saylı Sabahlıdan namizədliyimi irəli sürdüm. Ona görə ki, həm həmin ərazidə yaşayıram, həmin ərazidəki insanları daha yaxşı tanıyıram. Və düşünürəm ki, orada mənim üçün imza toplamaq və təbliğat, təşviqat aparmaq daha asan olacaq. Amma ümumiyyətlə bu qeydiyyata alınma prosesinin özündə mənə çox ciddi əngəllər yaratdılar. Demək olar ki, son 4 gündür mən sənədlərimi vermək, yəni sənədlərimi qəbul etmələri üçün bir növü süründürürlər məni, süni əngəllər yaradılır. Nə kimi bəhanələr gətirdim? Məsələn, ilk gün apardım, bütün sənədlərimi təqdim elədim dairəyə. Mənə dedilər ki, sənin məhkumluğun var, məhkumluq haqqında arayış gətirməlisən. Dedim, okey, onu da təqdim elədim. Ondan sonra o birisi gün gedəndə dedilər ki, sən bələdiyyəyə namizədsən, bələdiyyə namizədi parlament seçkilərində iştirak eləyə bilməz. Dedim, belə bir qanun yoxdur ümumiyyətlə. Yəni, qanunda, ümumiyyətlə, Azərbaycan tarixində elə bir, indiyə kimi belə bir hadisə baş verməyib ki, iki seçki paralel zamanlara düşsün, yəni hardasa yaxın zamanlara düşsün. Bələdiyyə seçkilərindən bir ay yarım sonra olacaq parlament seçkiləri. Mən dirəndim, ondan sonra dedilər, yaxşı namizədliyi qəbul edərik. Sonra nəm işsizlik kağızı istədilər, dedilər, o olmalıdır mütləq. Onu da getdim, təminlədim, gətirdim. Sonra yenidən başladılar, sənin məhkumluğunla bağlı bizə problemlər yaradırlar və biz sənin qəbul edə bilmərik. Mən də açıq şəkildə bildirdim ki, siz dairə seçki komissiyasısınız, siz mənim sənədlərimi qəbul edəməlisiniz. Bununla bağlı, məhkumluğumla bağlı hansısa problem varsa, siz sorğu göndərəcəksiniz Daxili İşlər Nazirliyinə, onlar cavab verəcəklər ki, bu adamın namizədliyini qeydə ala bilmərik. Və siz ona mənə rəsmi şəkildə bildirəcəksiniz. Proses budur. Siz mənim sənədlərimi qəbul edəməlisiniz. Ondan sonra sənədlərimi dünən mənim qəbul edədilər və 5 gün sonra əgər yenə hansısa problem yaratmasalar, imza vərəqlərimi gedib götürəcəm. Platforma aşağı-yuxarı hazırdır və dostlarla bu barədə məsləhətləşmişik, NİDA Vətəndaş Hərəkatı olaraq da. Və belə bir şey deyim ki, ümumiyyətlə, bizim bir koalisiya fikrimiz də var. İnşallah, yaxın günlərdə bu barədə ətraflı məlumat veriləcək ictimaiyyətə. NİDA Vətəndaş Hərəkatı və bir neçə müstəqil
heç bir partiyaya üzv olmayan ictimai siyasi fəalların birlikdə təşkil etdiyi bir koalisiyadan söhbət gedir. Koalisiyanın detallarına indi girməyəcəm. Yəqin ki, yaxın günlərdə bu barədə cəmiyyətə məlumat veriləcək. Seçildiyiniz təqdirdə, parlament seçildiyiniz təqdirdə hansı işləri görməyə planlaşdırırsınız? Seçilsək, təbii ki, Sabah rayonu deputatı kimi Sabahın bir çox problemləri var. Hansı ki, bunları bələdiyyə də eləməlidir, eləmirlər. Sabahda, məsələn, sırf Sabah ilə məxsus problemlərdən biri Bayılın sürüşmə zonasında yerləşməsidir və orada yaşayan insanların təhlükə altında olmasıdır. Bu problem hər il davam edir, amma heç bir alt yapı yoxdur, heç bir düzəliş yoxdur. Yəni, olan büdcədən ayrılan pullara, sovrulan pullara və insanlara olur. Hal-hazırda seçkilərə en sayda insan gelir. Sayda vətəndaşlardan tutmuş, məhzlərdən tutmuş, ictimai siyasi xadimlərdən tutmuş, hətta müğənnilərdən tutmuş hər kəs parlament seçkilərinə gedir. Bu, ümumiyyətlə, nəyin göstərisi? Yəni, ümumiyyətlə, ümidiniz var mı ki, bu insanlardan kimsə parlamentdə təmsil olunacaq? Qısaca deyim, yox, açıqcası. Amma belə bir şey də var ki, seçkilərin növbədən kənar keçirilməsi, yəni vaxtından əvvəl 9 fevralı təyin edilməsi cəmiyyətdə, bu apolitik cəmiyyətdə biraz ümid və qığılcım yaratdı. Yəni, insanlar düşünür ki, artıq bəlkə həqiqətən nəsə baş verə bilər, nəsə dəyişiklik ola bilər. Yə, ona görə insanlar daha çox həvəslidirlər və seçkilərdə təbii ki, yəni, ədalətli olacağını düşünmürəm, amma belə bir şey də var ki, məsələn, əvvəllər Azərbaycanda əhalinin 5-10% seçkilərə qatılırdısa, indi daha çox qatılma ehtimalı var, səs verməyə getməkdən söhbət gedir insanların. Və bizim də əslində bunu təmin etməyə çalışırıq. İstədiyimiz şey də budur ki, insanlar nə qədər çox seçkiyə getsə və səslərini qorumağa çalışsa, o qədər də az saxtakarlıq baş verər, karusel baş verər. Yəni, amma insanlar getməsələr seçkiyə, yenə eyni sayda insan getsə, təbii ki, saxtalaşdırma hakimiyyət üçün bir növ leqallaşır.